Azərbaycan Cumhuriyyətimizin Cumhuriyyət bayramımızı bütün qardaş Türkiyəmizdən, Türkiyədəki böyük elçiliyimizdən, Azərbaycan və Türk olaraq milli liderimiz Heydər Əliyevin söylədiyi kimi bir millət, iki dövlət olaraq birlikdə qeyd edirik. Və bu bizim hamımız üçün gurur qaynağıdır ki, bütün müsəlman şəhərində bulunan ilk cumhuriyyət biz Azərbaycanda bulunur. Və biz bütün müsəlman şəhərində bulunan ilk Türk cumhuriyyətinin, Azərbaycan cumhuriyyətinin gələn il artıq 100-cü il dönümü olur ki, bu çox böyük bir tarixdir. Və qardaş Türkiyəmiz həm cumhuriyyətimizin qurulmasında hər zaman qardaş Türkiyəmiz yanımızda olmuşdur çətinliklərdə. Necə ki, biz Çanakkale'də istiqlal mücadiləsində qardaş Türkiyəmizin yanındaydık. Və müstəqilimizi təkrar bərpa edəndə də bunu ilk tanıyan dövlət qardaş Türkiyəmiz olmuşdur. Və Cənab Prezidentin Türkiyəyə son səfərlərində vurguladığı kimi, Türkiyənin gücü bizim gücümüz, Azərbaycanın gücü də Türkiyənin gücüdür düşüncəsilə iki dövlətimiz arasında bütün istiqamətlərdə münasibətləri bir millət, iki dövlət düşüncəsilə daha da inkişaf etməsi bu çox önəmlidir. Ona görə bugün bayramda bu günləri hamımız ortaq bayramımız deyilir. Çünki Azərbaycan Cumhuriyyətinin bayramı bizim qədər Türkiyədə, Türkiyədəki insanlarımızın da bayramıdır. Və bu bayramı biz ilə qeyd edəməliyiz. Dostu da düşmana da eyni zamanda bir məsəlidir. Ona görə də inşallah bayramları birlikdə qeyd edəcəyik və sadəcə Azərbaycanın müxtəlif bölgələrində, Türkiyəmizdə deyil, bizim hamımızın içimizdə bir ağrı var. Çünki biz bu gözəl bayramımızı Ermənistanın işğalı altında olan torpaqlarımızda qeyd edə bilmirik. Amma biz inanırıq, o gün uzaqda deyil, birlik bərabərlik içində torpaqlarımızı işğaldan azad edəcəyik və belə bayramlarımızı mütləq işğaldan azad edəcəyimiz o gözəl torpaqlarımızda da qeyd edəcəyik. Çünki dövlətimizin, birliyimizin artan gücü bizə bunu deməyə əsas verir. Ayrıca burada Türkiyə ilə bərabər digər Türk dövlətlərindən, toplumlarından qardaş bacılarımız da iştirak edir. Hamımızın birlikdə bu bayramı qeyd etməyimiz təbii ki, çox mümkündür. Təşəkkür edirəm. Bayramımız mübarək.